Libasımın bax bu arxadakı rəngini giymişəm. 2 rəngdədir zaten. Bir dənə də üzərimdə qarasıdır. İstədim bunu da sizə geyinim. Üzərimdə baxasınız. Qiyməti çox münasibdir. Videonun üzərində görürsünüz. Stric materialdır. Biraz da parçasında parlaqlıq var sanki. Qəşəng parçası var. Ön hissəsi bu formadadır. Əgər xoşunuza gəlsə mən sizi dəvət edirəm. Hara? 28 may metrosunun düz yanına. Pushkin küçəsi 24-də Extra Brand mağazasında. Bilməyənlər üçün deyim ki, bu dəstin, bu aralar o dəst reklam eləmişəm ki, başım xarab olmuş. Bu libasın qısası var bizdə. Hə, amma qəşəng dəstlərimiz də var. Çox dəst var. Eləmə yox. Bir dənə belə təsdiq ver mənə, belə. Ay, sağ ol. Hə, həddindən artıq çox dəstimiz var. Yox. Ona görə biraz arada olur. Deməli, bu libasın qısası da var. İç hissəsi astarlıdır, beli kəndirlidir. Birini də özüm alacağım, onu da deyin bilin. Sonra deməyin ki, özünə rəva bilmədiyini bizə eləyir. Zaten göz qabağındadır, heç çox şərhə də ehtiyac yoxdur. 39 manatdır qiyməti bu libasın. Ölçü ilə olmalıdır, bəli, S ölçüdən başlayır. Bardo rəngi, bir dənə də sağ ol ürəyim. Bir dənə də ağ rəngi var, yaxınlaşın mağazamıza. Gəlin bizim mağazamıza. Bu libasın qiyməti çox ucuzdur, çox ucuz deyirəm. 15 manatdır, bəli, 15 manatdır. Yan hissəsi büzməlidir. İstəsəz istədiyiniz qədər yığa biləcəksiniz yanımın libasımın. Və mavi, qara rəngi də var. Bir rəngini sizə geyinib göstərmişəm. Deyəsən, qarasını geymişdim, səhv eləmirəmsəm. İplidir çiyin hissəsi və ölçü ilədir. S ölçüdən başlayır, stric materialdadır. Bəyəndisə, xoşunuza gəldisə, onda niyə oturmuşsunuz evdə? Hə? Niyə oturmuşsunuz evdə? Çıxın, gəlin, 15 manata nə verirlər ki, alın, gedin. Bu videoya sonuna qədər baxın, çünki sizə eyni materialda, amma üzərinin resimkaları fərqli olan, yəni bəzəkləri fərqli olan, sizi yayda sərin saxlayacaq 15 manatlıq qəşəng donlar göstərəcəm. Rəngarəng, baxın, çox qəşənglər. Mağazamız 28 may metrosunun düz yanında yerləşir. Mağazamızda 100 manatdan 5000 manata qədər kreditlə paltar da verilir. Nə lazımdır? Tək şəxsiyyət vəsiqəsi lazımdır. Götürürsünüz, gəlirsiniz. İş yerindən arayış ehtiyac deyil. Amma iş yerindən arayışınız yoxsa sizə 350 manatlıq kredit verə biləcək. Yox, əgər iş yerindən arayışınız varsa, onda onu götürün, gəlin. Biz sizə 5000 manata qədər paltar verək kreditlə. Baxın, nə qədər istəsəz, nə qədər istəsəz rəngləri var. Bu da qara rəng. Donum çox qəşəngdir, çox. Bir dənə saray çatmır ki, o sarayın içində belə fırlanır. Mənim sarayım Extra Branddir. Bunu sizə çəhrayısını ölçülədir. Bir də qarasını göstərə bilərəm. Hətta qollarını qaldıra da bilərəm sizin gül xətrinizə. Baxın, qiyməti videonun üzərində yazılıb. Belə də qəşəng oldu. Belə də pis deyil, belə də giyinə bilərsiniz. Bu libasımı xanımlar, təkcə siz yox, həm də hamilə olan xanımlarımız da geyinə bilər. Çox rahat, çox gözəl bir libasdır. Qiyməti də 20 manatdır. Libasımın rəngləri çəhrayı, qırmızı, daha sonra baxın, çox qəşəng rəngləri var. Boğaz hissədən bağlanan bir libasdır. İstəsəniz biraz daha da boş saxlaya bilərsiniz. Bej rəngi və bir də qara rəngi. Sərgəli donlar kateqoriyasına daha bir donumuz bugün baxın daxil oldu. Çox qəşəngdir. Cins parça deyil, amma parçası cins parçanın rəngindədir. Qol hissəsi şişmədi gördüyünüz kimi və rezinkalıdır qollar. Xanımlar bel hissəsi öz parçasından çıxmayan, üzərində tikişli olan kəməri var. Arxadan və yaxud da önündən istəsəz bağlaya bilərsiniz. Yaxınlaşıb mağazamızda üzərinizdə də baxa bilərsiniz. Standart deyil, ölçülədir, S ölçüdən başlayır. Parçası videodan baxanda cins parçaya oxşar, amma cins deyil, adi bildiyimiz parçadandır və çox qəşəng libasdır. Açıq-saçıq da deyil. Arxa hissədən zamokla bağlanıb açılır, sadədir. Qiyməti videonun üzərində yazılıb, bir də ki, ölçülədir. S ölçüdən başlayır. Gündəlik geyinə biləcəyiniz 20 manatlıq yeni varatnikli polonun rahat, çox rahat, çünki çox gözəl bir materialı var. Mütləq gəlib baxmalısınız buna, əgər bəyəndinizsə. Yan hissəsi büzməlidir donumun. Cəmi 20 manata standart ölçüdə. Baxın, o qədər qəşəng materialı var ki, elə bil, nə bilim, əynində heç nə yoxdur da, yəni o qədər rahatdır. Baxın. Yəni, əslində, əlinizdə heç olmayanda biraz rahat olur. Siz başa düşürsünüz, mən nə demək istəyirəm.